Əziz dostlar, bu gözəllik xəttini biz davam etdiririk və elə gözəlliklə bağlı gözəl bir xanımla studiyamıza söhbət edirik. Moda məktəbinin yaradıcısı, moda dizayneri Ayşə Mikail bizim qonağımızdır. Ayşə xanım, xoş gəlmişsiniz. Xoş gördük, sabahınız xeyir olsun. Necəsiz? Yaxşıyam, çox sağ olun. Siz necəsiz? Təşəkkür edirik. Mən istərdim ki, dəbə elə dünyada bir müddətdir yaşanan pandemiyadan bir keçid eləyək. Bilirik ki, COVID-19 gəlişi ilə müxtəlif sahələrin tərzini dəyişdi, bizim həyat tərzimizi, ritmimizi dəyişdi. Yaxşı bəs pandemiya dəb industriyasına özünün təsirini necə göstərdi? Pandemiyanın ən çox təsir etdiyi sahələrdən biri məhz dəb sektoru oldu deyə bilərik. İnsanların nəinki alış-veriş vərdişləri dəyişdi, eyni zamanda bizim dəbə yanaşmamızı da dəyişdirdi pandemiya. Necə bir yanaşma dəyişimi idi bu? Təbii ki, qapanmalar zamanı insanlar demək olar bütün ölkələrdə, bir çox ölkələrdə çölə bayara çıxa bilmədilər. Qapalı məkanlarda, evdə xüsusilə çox vaxt keçirdilər və təbii ki, bu öz növbəsində bizim daha rahat geyimlərə keçid etməyimizə şərait yaratdı. Çoxumuz evdən işləyirdik, evdən çalışırdıq, görüşmələrimizi evdən keçirtmək zorundaydıq və eyni zamanda da qısa müddətli bayra çıxarkən belə həmin geyimlərlə bayra çıxmağa üstün tuturdu. O seçkəsi tanımır, maska gözümüzün altını qətər, orada da eynək. Eynilə. İnsanlar bir növbə özünə əziyyət vermədilər geyimlə bağlı. Bir növbə, bəli. Və bu da öz növbəsində casual stil, yəni üslub adlandırdığımız bu üsluba məxsusi kiçik bir dəyişiklik etdi. Lounge geyimlərini, yəni daha rahat formada geyimləri və sport geyimlərini artıq gündəlik geyimlər kimi istifadə olunmasına yol açdı. Alış-veriş vərdişlərimizdə isə təbii ki, bilirsiniz ki, onlayn alış-verişlər məxsusi olaraq yer almaqda oldu bu dönəmdə və onlayn alış-veriş şirkətləri də çox sayda satışlar etməyi bacardılar. Qazan doldurdu, elə deyirlər. Ayşə xan, minimal büdcə ilə və yaxud da minimal geyimlərlə necə dəbli görünə bilərik ki, minimal rənglərlə hətta deyə bilərim. Necə dəbli görünə bilərik? Mən ümumiyyətlə bir məsələni qeyd edim ki, dünya artıq minimalizmə gedir dəbdə. Yəni, ot kutur, yəni yüksək dəb artıq öz dəyərini yavaş-yavaş itirir. Düzdür, bu pandemiyadan öncə başlamışdı. Pandemiya isə bunu daha da sürətləndirdi. Yəni, bir növ artıq insanlar daha sadə geyimlərə və daha münasib qiymətli geyimlərə keçid etməyə başladılar. Və bu, hazırda özü çox sürətli şəkildə davam etməkdə olan bir prosesdir. Hazırda dəb dünyası daha minimal büdcəli geyimlərə üz tutmaqdadır. Lakin burada bir faktor. Minimal büdcəli hazırlanan geyimlər əksər hallarda təbiətə çox böyük ziyan vurmaqda olur. Bunu bilirik. Yəni, biz bunu fast fashion, yəni sürətli dəb adlandırırıq və bu sürətli dəbdə geyimlərin istehsalatı çox ciddi zərbələr vurmaqdadır. Hazırda dünya bununla bağlı çox böyük bir işləmlər görməkdədir, challenge etməkdədir və ümid edirik ki, bunun öhdəsindən gələcəyik. Dəb demişkən, bu yazın, xüsusən də qarşıdan gələn yayın dəbi, rəngləri, tərzi haqqında dəb sevərlərə nə kimi tövsiyələr verə bilərsiniz? Bu yay çox pastel tonlar dəbdə olacaq. Ona görə rənglərə çox diqqət eləyək. Mint, yəni açıq yaşıl nanə rəngi, sarı tonlar və eyni zamanda süd bəyazları çox trenddədir. Rəngləri qarışdırmaqdan qətiyyən çəkinməsinlər. Biz ümumiyyətlə azərbaycanlılar çalışırıq ki, rəng tonlarını çox yaxın tutaq geyinərkən. Ayaqqabı qırmızısa, çanta da qırmızı olmalıdır, sırğada qırmızı olmalıdır, üzükdə qırmızı olmalıdır, qışqırmalıdır, qırmızı. Amma nəzərinizə çatdırım ki, son 2 ildə moda dünyasında rənglərin qarışımı məxsusi yer almaqdadır. Ona görə rəngləri qarışdırmaqdan qorxmayaq. Təbii ki, onların tonlarına məxsusi fikir verək. Yay aylarında, isti aylarda sadə və pastel tonlarına üst tutaq. Bununla yanaşı, təbii ki, müəyyən aksesuarlarda, papaqlarda, çantalarda müəyyən gözə çalan rənglərə yer vermək olar. Məsələn, yaxşı gözə batan bir sarı, yaşıl rəng və yaxud da mavi rəng, yaxşı gözəl mavi rəng istifadə etmək olar. Bu, onların gözəlliyi qatacaq geyimlərinə. Ayşə xanım, bəs xanımlar, mən təbii ki, xanımların adına çıxış edirəm burada, xanımların adına sual verəcəm. Düzgün geyim seçimi əlbəttə ki, önəmlidir və bizim qarderobumuzda daima müəyyən geyimlər olur. Baza geyimləri deyirik. Baza geyimlərinə nə daxildir? Nə olmalıdır? Hansı ayaqqabı, hansı tərs geyim olmalıdır?
Mən bugün üçün danışacağım. Pandemiya sonrası, post pandemiya üçün baza geyim anlayışı necə dəyişdi? Mütləq şəkildə çeşitli tişörtlər olmalıdır. Gözəl, printli ola bilər, bu yay üçün aktualdır. Ya da minimal yazılı ola bilər bunlar. Jeans şalvarlar hələ də öz aktuallığını qoruyub saxlayıb. Düzdür, biz dəfilələrdə artıq bunları görə bilmədik bu il, amma öz aktuallığını qorumaqdadır gündəlik həyatımızda. Hazırda aktual olan yay pencəkləri, yaz pencəkləri pastel tonlarında mütləq şəkildə yer almalıdır. Bunlar birazca böyük ölçü olsa daha yaxşı olar. Bu həm məncə çəkili xanımları biraz çəkisini itirəcək, eyni zamanda da biraz boyu hündür göstərə bilir. Bununla yanaşı ayaqqabılara fikir verək. Bu yay ayaqqabılar pastel tonlar təəssüf ki dəbdə olmayacaq. Xeyr, daha çalarlı rənglər istifadə edə bilərlər. Kabluklar xanımlar üçün dik tabanlar həmişə dəbdədir. Dördkən kəsimlər hələ də öz aktuallığını qoruyur ayaqqabılarda. Lakin düz sandaletlər də bu ilin yenə də trendləridir. İlin trendlərindən müasir dəbdən danışmış ki, mənə çox maraqlıdır. Müasir dəbin estetikası ilə bağlı da istəyirəm fikir bildirəsiniz. Niyə görə müasir moda belə əcaibləşir, çirkinləşir? Biz dünyaca məşhur brendlərin dəfilələrinə baxırıq. Yəni, o qədər absurd modellər və geyimlər nümayiş etdirirlər ki, bu niyə baş verir? Tükənibmi dəb? Mən deməzdim tükənib. Bu özlüyündə bir yaradıcılıqdır. Yəni, dəb özü yaradıcı bir sahədir bildiyiniz kimi. Və normal olaraq da bu yaradıcı yanaşması da dizaynerların, yaradıcı insanların. Absurdlaşıb, nə dərəcədə absurdlaşır, buna bir fikir vermək lazımdır açıqcası. Çünki son dəfilələrə baxsaq yaz-yay kolleksiyalarına, post-pandemiya dövrünü, post-pandemiya adlandırmaq nə qədər düzgündür, bilmirəm hələ də. Hələ tam deyil, hə. Amma yəni pandemiyanın artıq təsiri dəyə biləcəyi qədər dəb sektoruna dəydi deyə bilərik. Ona görə müəyyən dərəcədə artıq pandemik dönəmi müəyyən dərəcədə dəb atlada bilib. Bu dönəmdə birazca sadələşməyə meyil göstərdi dəb. Yəni, daha minimalizmə, daha sadəliyə üstündür. Soyudu elə bil. Bəli, biraz soyudu. Biraz soyudu. Bu fəsil, bu yaz-yay kolleksiyaları biraz soyudu, biraz rahatlaşdı deyə bilərik. Bizim cəmiyyətimizin, insanlarımızın dəbə, ümumiyyətlə, rənglərə meyilliliyi ilə bağlı nə deyə bilərsiniz? Yer gəlmişən xanımlarımızın, bəylərimizin ən böyük zövq problemləri nələrdir? Müşahidələriniz nə deyir? Son iki ilə qədər insanlar, yəni ölkəmizdə yaşayan insanlar daha çox tünd rənglərə meyil göstərirdilər geyimlərində, daha standart kəsimlərə meyil göstərirdilər. Amma son iki ildə bu tendensiya biraz dəyişib. Daha rəngli geyinməyə çalışırlar. Artıq şəhərimizin mərkəzində gəzəndə rahatlıqla daha trendə uyğun, dəbə uyğun geyinmiş insanları görə bilirik. Xüsusən də axşam və gecə saatlarında yolda insan keçidinin fərqinə varmalısan, yəni bu baxımdan da önəmlidir. Sadəcə bir məqam var, bayaq qeyd etdiyim kimi, biraz rəngləri qarışdırmağa hələ də cəsarət edə bilmirlər sanki. Ona görə mən cəsarətlə olmağa çağırıram hər birini. Ayşə xanım, mənim üstümdə azı bir dörd rəngi olur. Yəni, mən dəbli geyinirəm deyə sayıla bilərmi, bilmirəm, amma həmişə bu məni xoşbəxt etdiyi üçün istifadə edirəm. Çox önəmlidir. Bir rəng məni xoşbəxt etmir. Rənglər birbaşa bizim psixologiyamıza təsir edir, bizim əhval ruhiyyəmizə təsir edir. Ona görə mən bu yay hər kəsi dəbli və rəngli geyinməyə çağırıram. Neçə rəngi biz maksimum qarışdıra bilərik, uğurlu sayıla bilər? Əvvəllər bu normalda 3-4 tonu əhatə edirdisə, artıq rahatlıqla 5-6 tonu qarışdıra geyinin. Sonda bizə məşhurlarımızdan ən zövqlü saydıqlarınızın adını deyə bilərsinizmi? Saymadıqlarınızı demir, amma mübahisə yaramasın. Zövqlü saydıqlarınızın nümunə göstərirsiniz. Çox sayılıb seçilən müğənnimiz Aygül Kazımova həmişə trendini qoruyur, geyimlərinə məxsus olaraq fikir verir. Onu ürəkdən təbrik edirik bu mövzuda və arzu edirəm ki, o bu dəbini həmişə qoruyub saxlayacaq. Ayşə xanım, kiçik bir sual da ünvanlayayım. Bunu kök xanımlar adından, yəni kilosu biraz aşırı olan xanımlar adından danışıram ki, onlar bəzən şikayətlənirlər ki, modelyerlər bizi düşünmür. Daha çox XS model, daha ölçü xanım geyimləri düşünür. Bu barədə nə deyə bilərsiniz? Mən əslində bu fikirlə bir nöqtədə
qiymətdə razı olacağım. Bu isə tələb təklif faktorudur. Bilirsiniz, bütün dünya ölkələrində bu belədir. Yəni tələbə həmişə sektor cavab olaraq təklif kimi geri dönüş edir. Bizim ölkəmizdə tələb o qədər güclü formalaşmadığı üçün yəqin ki təklif də azdır. Lakin son zamanlarda yaranan yeni markalar vardır. O yeni markalar mənim adı çəkmək istəmirəm indi, amma o markalar məsələn böyük ölçülü xanımlar, yəni iri bədən qabaritləri böyük olan kilolu xanımları nəzərə alıblar və onlar üçün çox trendə uyğun gözəl geyimlər istehsal etməkdədir və çox ümid edək ki bunların sayı çoxalacaq. Ümid edək. Təşəkkür edirik biz sizə Ayşə xanım. Mən də sizə təşəkkür edirəm. Ən əsası o rəngli, dəbli, zövqlü bir həyat keçirməyinizi arzu edirik. Əziz dostlar, Moda Məktəbinin yaradıcısı, moda dizayneri Ayşə Mikayel bizim qonağımız idi. Ona təşəkkür edirik və yeri gəlmişkən son sualı, günün sualını qısaca cavabını da eşidək. Bugün tamaşaçılara belə bir sual ünvanlamışıq ki, bəs sizcə günümüzdə insanlar ən çox nəyin həsrətini çəkir? Siz bir dəbli xanım kimi bugün ən çox nəyin həsrətini çəkirsiniz? Bugün düşünürəm ki, bir çox insanlar səyahət etməyin həsrətini çəkir. Tezliklə səyahət etmək istəyirlər. Yeni paltarlar alsınlar deyə həm də. Yeni paltarlar alsınlar. Çünki həm də alış-veriş səyahətidir bu. Mən çox yaxın bir zamanda ürəyimin orada vurduğu Qarabağda olmaq istəyirəm. İnşallah buna nail olarıq. Təşəkkür edirəm.